Çəkən bir dənizdir muğamat. Bayatı kür neçə dərdin dəvası, Şahnaz qatar əsrlərin sədası, Qarabağda bülbüllərin yuvası, Çiçək kimi tərtəmizdir muğamat. Gireyli bəylər, yandın söz həvəsində, Min məna var tar çamanın səsində, Seydin, Cəbbarın, Ağabalanın zəngüləsində, Dolandı, dünyanı gəzdi muğamat. Muğam, hörmətli müğənnimiz Vəzifə xanımın ifasında. Əbəs yerə gəl çağırma yerləri Əbəs yerə gəl çağırma elləri Ay İlham məlim Qubadlıya gəlmək olmur ayrı Nə baharda, nə payızda, nə qışda Nə baharda, nə payızda, nə qışda Qubadlıya gəlmək olmur ay miri o yerləri O yerləri görmək olmur ay miri Bizim ellər yüz gözəldən biriydi Hər tərəfimiz qıblə idi, pir idi Bir Sədi ağanın, bir Məhəmməd ağanın eli idi Cənnətin bir talası idi Qubadlı Cənnətin özü olası idi Qubadlı Dərələri zərxanə idi, zər idi İcidləri bircə idi, bir idi Yağlara qan otduran ər idi Əliyarlara vətən idi Qubadlı Anam ilə düz tən idi Qubadlı Dərman idi səhər mehi, havası
Her kayada neçe kartal yuvası Tükenmezdi kız gelinin vefası Namus, gayret kalasıydı Qubadlı Ay Vəzifə xanım, ağlar göstək kalasıymış Qubadlı Can demişim, can al can almayı Can demişik, ay eller can al can almayıp Ta gedim ben, baharda gül solmayı Seyretmeye Azerbaycan kalmayı Azerbaycan kalmayıp Qubadlıya gelmeyi olur ay biri O yerleri görmeyi olur ay biri İş kursun güzel sənətkarımız İsmail Zəncilanlı Gözeldir, alkış gelsin bu güzel sənətkarımızın şerefine Eşk olsun And içirik Mürsədinin cəddinə O yerlərə gəlmək olmur ay biri O yerləri görmək